Hatırlıyorsun Midgard'da olmadığından eminsin. Oradan yeni geldim ve hiç iz bırakmadılar. Almadım. Odin davet etmişse bir yol açmıştım. Yok, tek açıklaması bu değil. Bu Norlar harada tapa bilərik deyir. Donmuş gölün orada ipliklerini buldum. Büyü yaparken yarar diye birini saklamıştım ama üzlerini sürmeyle ne? Bulunmayı hiç istemezler. Ara sıra böyle zorluklar olacak da deyir. Neyse, Trigunta Septim kanalında God of War Ragnarok seriyasına devam edirik. Mən ekranda Kratos, Kratos'u səsləndirməyə çalışan Septim, Freya, Mimir və keçən bölümlerden hatırladım ki, Nörnları aktarmağa gedirik. Yani nəsə belə bir adları var. Hansılar ki, bu dünyada taliyə yazan varlıqlardır. Güya, yəni taliyə iplərini dartan. Və onları tapıb Atreyin harda olduğunu tapmaq istəyirik ümumiyyətlə. Midgard'a gedirik ona görə. Getdik. Külübədə kurtları bul. Ah, Midgard donduran yerlərini və amansız. Buradaydı ilan şeylər. Aç görüm burada nə var. Bu bizim evdir. Nə var başqa burada? Nə qəşəng kravatlar var ya bunların. Kurtlara oraya gitmeliyiz kardeşim. Kurtlarla. Kurtların beline minmeliyik. Kurt dediğim canavarlar. Canavarların beline minib gəzməliyik. Haradadır canavarlar? Bu tərəfdə. Hə, buradadır mı canavarlar? Hə, salam. Nə tərs? Getdik. Gəlin. Təsərsiz, yəni günlərlə boş-boşuna burada durub bizi gözləyirlər. Bu sakin olun. O artıq dostdur. Sən koklatsan yaxşı olar bunu. Nəyə, bu nəyə koklatsan? Kurdlar neonların kokusunu alsın, biz də oraya götürürlər. Biz oraya. Qapını açım. Hansı qapı bura? Hə, xatırladım ki, oyun seriyasının sponsoru Kral Games, PlayStation oyunları ala biləcəyiniz güvənli online mağaza. Disk almağa ehtiyac yoxdur, ölkə dəyişməyə ehtiyac yoxdur, çünki bütün hər şey hesabla bağlı, oyunlarla bağlı bütün hər şeyi sizin yerinizə eləyirlər. Kralgames.az. Getdik, kurtların peşindən örlərə get. Nə zordur, nə qışıq asılar, ikinci bir görüş sunarlar bəlki. Ölümünə dair kəhanət olduğunu söyləməmişdin. Atreus'la Jotunheim'e vardığımızda gizli bir duvar resmi bulduq. Devlər bizzat Faye tüm yolculuğumuzu uzun zaman öncə görmüş. Kiminlə tanışacağımızı, kiminlə savaşacağımızı, bütün hər şey. Olduğu kimi, amma ölmədin. O resimlərdəki daha yaşanmadı. Anladım. Hiç ölümdən korkacaq birini oxşamısan deyir. Asıl sorun bu deyil, elə deyil. Yox. Ölüm haqq etdiyinə məni ala bilər. Qəşəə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 
Aleg olanda məni ala bilər. Uy da, tiklərim biz-biz oldu. Nə zor söz idi. Oha! Aha, uy da, tiklərim biz-biz oldu. Heç yadımdan çıxdı bunlar nə danışırlar. Nə zor, treylerdəki səhnədə əslində o söz. Of, nə zor söz idi. Of, nə zor idi o. Dokuzlar gölü. Getdik. Artıq gölə gəldiyimizə görə onları nasıl bulacağız deyir. Kurtlara yaxşı bax deyir. Başları nasıl da göstərir. Hara göstərir başı? Göstər görün başı. Ha tərəfə göstərsiz. Məsi çıx get dənə buradan. Ay sənin ata... Yağmazlar... Bu nədir? Hə, buranı yenə qıra bilmirik. She speaks highly of that fight as well. You know of that. She told me all about it when she found me. Tak, burada nədir belə? She believed you could be an ally. Long before I believed it. Mistik keçid xartıya ekləndi. Harar mistik keçidi. Aha, qəşəyə. Valkür kraliçəsi mənəm. Sigrun da israrla hatırladığım üzrə. O, bu nədir la? Xəzinə. Xəzinə.
Bu nədir belə? Rəhbər ışıq zəhər dil nəyi? Oh. Runika azaldır, şansı artırır. Oh, qəşə söhbət oxşuyur ha. Yaxın döyüş saldırıları belli bir şans oralı ilə kritik darbə vuraraq hasarlı patlamaya yol açar. Maraqlıdır. Baxsana, şurada enkaz var. Məhdəmələn türün harap heykəlinə aid. Nədir bu? Gözə yox, mən burada divarda nəsə var idi, gözlə. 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 Rəhbər ışıq. Sülhü qoru. Nə iyiliklər, hansı iyiliklər, gözlə görüm. Türün heykəlinin enkazını incələ. Takip elə. Midgard'da da tapşırıqlar qalıbmış. Okulan heykəl runu. Harada da heykəl başqa? Oha, oha, hamısı var imiş xəritədə. Onda deməli bu tərəf. Görən hamısı göl tərəfdən oxunmalıdır. Oh, bir dənə də deşik. Bir dənə də deşik. Gözdə, gördün mü? Of, kürəkçilər, fatihlərin anıtı. Deyən gözdə görmü, bu tərəfə keçdik. Aha. Ay Allah, bu bir şey mənə mazq elədi. Belə çıx görüm. Bunda heç nə yoxdur, yox, bunda heç nə yoxdur. Gözlə görüm, qılınçları götür. O bir tərəfə keçsə, oha, gəmiyə bax, hala gəmiymiş ki burada. Mən deyirəm, bunda niyə gəmi söhbət edir? Biz deyəsən, Atre ilə buradan getmişdi, hə? İnanmayacaqsan, amma Mimir, bu arma Fjolturna aid. Demək, Fjolturlun. Aslən oradaydı, deyir şeyli, Sigurd. Sigrun. Valkürer kraliçası. Sigrun'un laneti başladı. Ya ne oldu elə girən kimi şaqqa şaq iyiliklər? Hmm, qəribədir. Kimlə dalaşırıq? Sən kimsən amıq? Oh. Mistik keçid xəritəyə əkiləndi. Niyə qalxanı tutmursan amıq? Aha, çoxaldılar. Bunlar Fimbulwinter'a görə belə olub. Niyə? Başa düşmədim. Yox, diriltməyəcəm özümü. Deyən, mən temanı tutmadım. Niyə belə tez öldüm? Niyə belə tez öldüm? Niyə belə mənasız öldüm? Aha, getdik görüm. Gəl amıq, gəl. Aha, bir get. Aldın mı payını? Oha! Elə şey eləmək olmaz axı. Aha. Arada kamera ilə fırlanır ki, tam tuta bilmirəm zərbəni. Özümdən başqa hər yerdə günah axtaracam da bir dəqiqə. Siz niyə belə çoxaldınız? Yəni bu belə. Bu öldü belə. Bu da belə ölür. Hel yamağı şefi. Bunlardan birini öldürdük də, bu şeflərdən birini elə bil ki, hə? Şeylərdən, deşikdən çıxan şeflərdən birini. Demək, bu şolturuna geriyə bu karakol kalmış, hə? Aha, orada sandıq. Merdivan, onu mən də gördüm merdivanı da, problem deyil. Gözdə. Burada şey var. Bu oxla vurulacaq zərbə. Burası onu bu tərəfdən yox, o bir tərəfdən vurmalıyam. Bu tərəfdən bura var, gözdə. İkinci zınqrof buradadır. İkinci zınqrof haradadır bəs? Deyəm, burada bu da var hələ. Demə, burada üç tənə zınqrof var, şey, sandıq üçün. Onları tapmaq lazımdır. Buranı bildik. Aha, zınqrofun da biri burada. Başqa bir yol olmalıdır, deyir.
Demek Zingrov'un vaxtı deyil hələ. Yuxarı çıxıb oradan kuru qurmalıyıq. Gedib o tərəfdən yolu açmalıyıq, ondan sonra qayıtmalıyıq bura. Başa düşdüm. Sadəcə... Diyan. Bəs necə? Yuxarıda bir yer yox. Buranın içinə keçid var mı mənası? Kürəkçilər. Kürəkçilər. Yaxşı. O, nəsə var burada. Kerti gümüş. Deməli gözlə, bura keçməyin yolu olmalıdır. Ora gedə bilmirik. Məlum məsələ. Onu içərdən eləmək lazımdır. O bir tərəfdən. O bir tərəfə keçmək üçün nə eləməliyik? Maraqlı sual. Burayla da gedə bilmirik. Deyəm buradan psikolog tapdım. Deyirəm axı biz buradan gəlməmişdik. Burada bu işarələr qoyublarsa deməli yuxarı. Sən kimsən az? Hə bu şeylər. Nədir bu zibillərin adı? Buynuzlarına vuran kimi şey olur. Özündən gedir o. Şey, buna kentavr. Əla, əla. Buz. Aha, bu buzluların vaxtıydı mı sən canı? Bu xırdaları öldürə birinci. Bu xırdalar mənə yaman maz gəlir. Ah, ah! Olmaz, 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 olmaz eləmə. Amıq al böyrəyindən. Bu da belə. Aha. Bu da belə. Bu da belə, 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 belə. Aha. Yenmədin. Nə pis oldu. Nə pis oldu yenmədin. Bu da belə. Di get. Di get. Lazım idi sənə qarşıma çıxmaq. Ki çalatını da dağıtdım sənin. Sigrun'dan danışır. O keçmiş sevgilisindən. Yeni Valkyr kraliçasını. Yeni deyəndə daha doğrusu ikinci. Birinci Freya idi. Sonra Sigrun'du. İndi başqası var. Tam fərqlisi. Çünki öbürsləri hamısını azad elədi, öbür dünyaya göndərdik. Deyəsən. Aha, buranı bildik. Kəsə düşəcəyimiz yol haradır bəs? So? Yox, bura. Buradan çıxmağa yol, geri təzdən. Burada nəsə var. Bu nədir belə? Oha. Oha. Ortaya çıxdı. Digər mərdivan. Oha. Buralarda xeyri yer var imiş. Qırdıq. Kəsə yol açıq. Elə bil ki. Ağ elədi yenə, getdin yerinə. Dayan. Elə yox. Bun belə. Bun belə eləyir. Bar dedi o. Diyan, diyan, diyan. Vur. Bir dənə də vur. Bunlara nifrət eləyirəm də. Bir dənə buna... Oxla vurmaq lazımdır. Sonra nə bilim, balta ilə vurmaq lazımdır. Aç görüm. Buynuz çıxacaq burdan. Yox. Yıqdırası müvəcəri, nazarlıq parçası. Yaxşı. Bəlkə burdakı runlar bizi aydınlatar. Hə, nə? Ya, necə yəni? Heç baş danışmamışdı bu barədə. Ay, sənin an... Budur mu? Savaş qarşıtları. Budur mu söhbət?
Adını bilmədim nə haqqında. Tarixçi yazıbdı orada nə? Hə, tarixçi şeyin adı idi. Anahtar odur mu? Nə anahtar az? Ona bak, kimisi asıblar orada göydə. Niyə? Orada bu var. Bu nəyin açardı? Shoulder mahzen anahtarın yarısı. Yox, deyir, qırıq deyil, ikiyə bölüm. Bəlkə tapa bilər ikinci hissəsini. Aa, yenə Sigrun'un lənəti bulunan qırıq anahtar. Yaxşı. Gözlə. 1, 2, 3. 3 dənədir burada. Ha? Bir, iki, səhv elədik. Ay, içinə bəhməz. Çatdıramadıq, neysə. Gəlin təzdən. Bir, iki, üç. Niyə? Birincini çatdırmadım yenə. Dən, elə bucaqdan şey eləməliyəm ki. Neyse saniye açılır ki bunlar gözlə. Buna bak, çatdırmıram yenə birincisini. Bəlkə buradan. Yox, buradan. Buradan hamısını vura bilirəm, hə? Onda belə eləyək. Birinci bu. İkinci bu. Üçüncü də bu. Açıldı mı? Niyə? Sırayla eləməliyəm bunu. Yox, məsəl, fuh. Bunu sırayla eləməliyəm. Bunu da sırayla. Bir. Aha, yenə alınmadı. Qəşəy, bu da biraz yuxarıdan vurmaq lazımdır. Aa, gördünüz, alınmadı. Deməli, ardıcılıqla da çatacaq. Bu birincidir. İkinci. Üçüncü. Vurdan amıqda, vurdan eee. Ən sonda onu vurmalıyam, ha. Heç öyrəşməmişəm də mən PlayStation-dan prisel tutmağa yarasa. Çox çətindir gamepad-dan prisel almaq. Özə shooter oynayanlar heç başa düşmürəm də PlayStation-da nə tər oynayırlar. Buna bax. Buna bax. Ən tez en qayıdır. Necə olur bilmirəm. Er qayıtdı sırası. Bir. Aha, bax gördünüz, atsa əyri vuran kimi su taxtaya dəyir. Pritsellə də yəni ölümünə. Bir, yox, bunu vurmamış, açmamış getmək olmaz. Ay, sənin ananı Kratos. Qəsdən eləyir belə. Çətindir, çətin. Bax, ən axırda vurulmalıdır ən.
Sonra eğer ama birinci bu. Bunu bildik. İkinci bu. Üçüncü de bu. Buna bak. Niye? Başa düşmedim. İkinci defa vurulmalıdır. Təzdən. Buna bak. Alınmır. En sırazı qayıdır demək olar ki. Birinci bu. Sonra ikinci bu. Üçüncü de bu. Opsiyon. Təzdən vurmaq lazımymış ha. Heç bir şey. Çətin idi. Çətin idi və buradan da boynuz çıxdı. Kan likörü boynuzu. Maraqlıdır. Buradan sonra gedirik bu arada. Heç bir fikrim yoxdur. Gözdə. Hədəflər, iyiliklər. Sigrunun lənəti. Gəlin belə eləyək. Sigrunun lənətini arada göstərir. Bu heç, bu heç. Metro karakol. Bu uzaqdadır, çox uzaqda. Gəlin belə eləyək. Bunu götürək açaq. Xəritədə bura haradır? Bu tərəfdə nəsə var. Mimi, runlar nə yazır? Sigrun başqasını sevmiş. Helgi adındakı bir kralı, deyirlər gibi aşıqlarmış. Amma ailəsi evlənmələrinə qarşısını almış. Yapma Mimir, ilk aşqı olduğunu sanmıyordun, deyil mi? Qalibə sanıyordum. Oo, Mimir, lox. Aha, burada da bunlar. Neyse, Midgard'da ancaq bu şeylərlə, qılınızlarla dalaşasan. Çünki o, onu tələb edir şeylər. Qalxanlı deyir istifadə elə də. Bro, sən hardan bilin bunlar mənə hansı vaxtı vururlar şey zərbəni? Elə vaxt... Nə var? Di get. Lazım idi sənə. Di get. Bu da belə. İkinci... İkincisi qaldı. Vur, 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 vur. Al başından bir dənə. Bir, iki, üç, dörd. Davay, şart başından bir dənə. Qəşək qalxanım, işte potensialını istifadə eləmirdim. Heç istifadə eləməmişəm, indi başa düşdüm. Al, bir get. Bu da belə. Ayaz qradı nəmnəyi. Bundan öldürmüşdü de, o birisi tərəfdən. Burada nəsə var, yox. Səfələ anamsa Atreyla buralara gəlmişdi. Hətta mən demişdim ki, bax, şeydir, Kratos bura gəlməlidir. Bura nədir? Yenə nəsə xəzinə. Bayaq ki zirihin parçası olacaq ha. Qəşəy, rəhbər nə bilim nəyi. Bizdəki budur, bu şeydir. Savunma şans, amma runika azaldır. Belə deyim də, geyinəcəyimiz hər şeyi şanssız adı artırır, amma... Amma runika azaldır, inəm bilmirəm. Full seti yığaq, baxarıq. Dəmirdən barış, altından savaşa yeğdir. Tür qanimətlərlə qiyaslı savaşın ağır bədənlə dəm vururdu, həmiş dəm vururdu, neyse, okey. Aha. Onda qayıdıq gəldiyimiz yerə, bir də o başa gedirik, hə? Xəritədə ardadır. Biri orada, bir də o bir tərəfdə, yaxşı. Elə bil Tür'ün qırılmış heykəlinin üstündə bu yazılar hamısı var. Tür vaxtı ilə yazıb, ya da ki Tür üçün yazıblar o yazıları ora. Paralel olarak da Singrun'un lənətini araşdırırıq. Heç bir şey. Onda belə başa düşürəm ki, bu bölüm də yan görə bilər bölüm oldu. Deməli, buradan belə canavarlar hürür. Bizi gözləyir canavarlar. Düzdü mü? Düz mü gəldim?
O amıqlarla dava vaxtı. Burada qoy hər ehtimala qarşı kayd eləyim burada. Burada amıqlarla dava var. Çıxın görməyə. Çıxın görüm kimsiz. Oh, qara elflər. Siz də burada gələrmişsiniz Midgardazada. Məsə bilirlər, qara elflərdən xoşum gəlmir. Doldururlar ona görə də qara elfləri. Döşə də Freya, döşə onlara. Bir dən belə eləyək, şart. Dəydi, dəymədi, day bilmirəm. Aha, qaçdım vaxtında. Bir dənə bu qaldı. Gəl bura amıq. Oy, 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 yemə. Davay, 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 sərsəmlət Freya. Al sənə Bifrost'un zərbəsindən. Necə zəhləm gedir bu qara eflərin bu hərəkətindən. Aa, yox, öldür, qaldır məni Freya. Day, bunları ucuza bilmərəm. Bilim, mənasız yedi. Xiyara bax! Sırf xiyarın zərbəsinə görə canım getdi. Aha. Aha. Haradadır o? Yox! Şükürə, şükürə. Di get, qışqır bax elə böyrəyini çıxartdığım yerdə. Di get. Of, necə axmaq şeydir bu elflər. Özə buynuzluları var pişədə yəni. Yararın tozu. Burada nə var? Tavlanmış. Bir dənə azqar çeliyi vermədi də. Aha, buradan yuxarı qalxmağa. Buradan yuxarı qalxmaq bizə nə verir? Ayda! O aşağıdakini götürməliyim. Mənə maraqlıdır nədir. Qalx görüm yuxarıda nə var hələ. Qoy bir dənə yuxarı qalxaq sonra düşərik. Mistik keçid xaritəyə ekləndi. Hansı mistik keçid? Mistik keçid var burada. Hə, gördüm. Aha, içə poxa düşdük. Poxa düşdük. A, yox, heç nə çıxmadı içindən. Kaya kərəstəsi. Şükür ə, bu dəfə heç nə çıxmadı. Tavlanmış metal dən. Canavarlar arada hürür. Onda belə düşək. Düşmən yolu var da. Hə, var, var, var. Çünki burada kəşf edilməmiş deməyim. Aha. Burada çünki bura keçid var idi. Uzaqdan görürdüm. Aha. Bax, amıq var. Onu öldürmək lazımdır. Sök, qəşək. Görəyim, bundan nə çıxır? Kaya kərəstəsi. Yaxşı, buna da şükür. Bura nədir? Mən isə düş aşağı, yenə sən stolun üstünə çıxdın, düş. Düş görüm buradan. Bunu nədir götür. Getdik, oranı kəşf elədik təmiz. Əsas odur ki, şey kəşf elədik, o mistik keçid. Mistik keçid lazımdır bizə. Gözüm, buradan aşağı düşməyin yolu yoxdur. Ayda, bir də kuru qurmalıyım bu boyda yerə. Canavarlar da biz daha hürməkdən, bizi axtarmaqdan bezdilər. Gözlə, biz hardan? Aha, buradan. Buradan. Daşı qaldır, qayıt. Deməli, Çurun iki dənə yeri qaldı, bir də Sigurun. Maraqlıdır. Sigurunun nə lənəti var idi ki, 9-lar qıyıları. Norlar kuyda mı yaşıyor? Yox. Ədiyənin Norlar qaçmır. Sən oğlunun ağzına poxdu, sən oğlun bizi işə saldı. Buranı deyir elə, həbsi o tapdım.
Bu nədir? Oh! Sürün heykəlinin mihver olmalı. Ha, sonuncu parça. Oha! Oha! İndi şans bizi 89'dur. Bu daha yaxşı deyil hər şeydə. Runik çoxuydu. Runik aşağı düşür. Runik 60 oldu. Runik 60 oldu. Amma siz bir buna baxın da yəni. Vuruşlarda orta şans oranı ilə Kratos'un silahlarından birinə kuvvet, runik və şans artışı sağlar. Bəsində yaxşı bir şeydir. Məncə bu runiki aşağı salmağımıza dəyərdi. Məncə. Oha, görən nə zor görünür, görən nə kayf görünür. Canavar şəkilləri var üstümüzdə də 2 dənə. Deyən, mən şey də gördüm, Kratos'da çoxlu şey var. Xal var, amma istifadə edə bilmir. Freya'da da var ya hətta. Gözdə. Bunu da lazımdır, uzun sürən sabahlayan zehir uyğular. Bu da lazımdır, zehir uyğulasın qoy. Sonic durum etki sərsəmlətmə, bunu da götürsün. Get dur. Deyən, bir də başqa nə isə eləyə bilirik. Ha, yoxsa mən elə gəlir. Yetenekler yox, silahlar, kaosun kılınçları bu da yox. Bartalı öfkəsi. Bak bunu qaldıra bilirik, bax. L3 düyməsinə R1, R2, L1, R2 düymə düşmanları hücum et. Sağlık artışı orta səviyyədə. Bunlar da əslində qaldırmağa dəyəri. İyiləşmə miqdarını. Bu daha yaxşıdır. Bunu qaldıraq. Gələn dəfə də bunu altıraraq. Görsək ki, yüce çətini çəkirik hardasa. Götürüb şey eləyərik. Dəyişərik orada. Öfkəni can verməyə. Savaşları deyil, gönülləri kazan. Sür ən çətin savaşı insanların gönülləri və akıllarını kazanmaq üçün verildiyini bilir. Heyf ki, Sürün indi nə onu nə bunu eləməyə həvəsi var. İndi. Yağmacı kampı var. Gözdə yağmacı kampına baxarıq, gördük bunun içində nə var. Gizli bölgə kəşf edildi. Elə bunu deyirdi, nə? Siz, bu, sizi deyirdi, hə? Sizi deyirdi Freya? Yağmacı kampı, ha? Bu bir. Bizə can artıran nəsə lazımdır. Aha, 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 öldürdülər. Can da oradaydı. Can da oradaydı. Çox pis öldüm adi, mənasız ölüm idi, utandım özümdən. Sizin yerinizə mən utandım da yəni, yəni utandırmayayım mən də yəni. Aha, bax bu nə hərəkət idi elədiniz indi siz? Diqqət edin elə ətrafda hamınız, pox olun bled. Dur nəsə belədilər eməni. Arxana diqqət elə, vur da səndə. Diqqət, bu bir. Bu da 2. Başqa. Bu da 3. Dondurdunmu sizi amıqlar? Wow, siz belə şey deyilmişsiniz. Öləndə yandırırlar üzərini. Nə axmaq şeydir. Qayba buydu sonuncuları. Kol yağmazları bunlar, şeylə məşhurlar. Kurt yemək, kurt yeməklə. Kurtlarımız Atreus'la bunların əlindən qurtarmış. Haa, zor, peki. Götür görüm, kol yağmazlar vahşi yaşamı istismar edərək bu diyarı başına bəla oldular. Kaos hortumu, hafif runik saldırı. Bizdəki daha yaxşıdır. Ay da bunu qaldıra bilər deyə biz qaldırmadıq, neysə. Hayvan dürtdürdü, oha, yenə bir dənə də missiya. Hayvan dürtülər. Kol yağmazları kamplarını yox et. Nəsə, Norn'a deyil gələcəyi bilirlərsə bilirlər ki gecikəcək onların yanına. Nəsə, yaxşı. Gözdə. Onu başa düşdüm. Bir dənə hədəflərə gedək xəritəyə. Sonuncusu bu tərəfdədir. Gedib bir dənə sonuncusunu götürək sonra kampları gəzərik bir. Amma kamp ağzımızın içindədir burada. Gedə biri buradadır kampın. Bu tərəfdə.
Nurlanın yaşadığı kur nəm nə şeylə danışırdı bizə. Nə qədəm yer var ha? Nə qədəm gəzməli yer var buralarda? Ah, bu nədir? Burada da sual işarəsi var nəsə. Bu nədir belə? Aa, qəşək. Mənfurla dalaşırıq. Bir, iki. Aha. Aha. Vaxtında qaçdım. Oha. Oha, belə şey eləmək olmaz axı, sən nə pis elədin? Məs eləmə. Məsə kabeli deyim. Get tənə burdan. Bu nə qədər öldüm bu bölümdə? Всё, bu da belə öldü. Hə, necə axmaq bir şeydir bu. Digit. Davam eləyək. Neçə ölümdən sonra kaos kıvılcımı. Zato kıvılcım verdilər. Kaos halevi, arka kalanlar 6 adet nəsə zırt pırt. Burada nə var belə? Aa, onu arxadan vurmaq lazımdır. Gözlə görüm. Onlar. Mimir, Norlana görüşmüsən deyir yox elə. Aha, mən bunu oradan vururum. Aa, o tərəfdən güllə atmaq lazım idi birinci. Güllə dediyimiz bu ox da, şey dağdan. Yaşıl işarələri dağdan. Bax o. Çünki onu ancaq arxadan vurmaq olar. O oğraş balaca çox oğraş şeydir. O riski gəlir, riski itir, riski çıxır. Odin onları axtardı. Odin də bayağı uğramışdı. Nə bulduğundan heç bahs etmədi. Sonra da anlatırsan, hazır ol. Neysə getdi, kutlu balta. Kutlu balta? Nəsə, Nornara taparıq. İndi Nornara heç ara qaçmır. Yan görevləri eləyə birinci. Yüzə çeliyi parçalanmış run. Bir dənə Asgard çeliyi çıxmadı da. Paltarı gücləndirim. Dən götür görüm. Növbəti hədəf aradı. Heç bura çatmadıq ki biz. Hansı tərəfdə idi? Oh, quzğun görürəm. Gözlə görüm. Aha, onu oradan hardan belə ataq. Dəymədi. Amma çox yaxın idi. Kratos da yaxın durmur, onsuz duramır. Ayda. Məhz buradan atmalıyam. Yaxın məsafə hardan olur? Az qalır, buna bax.
Ataq görə bir də. Buna bax, az qalır, qıldı. Bəlkə o tərəfə ox atasan Freya. Heç vecinə deyil. Heç vecinə də deyil. Hədi yaxşı da nə hürmə amıq, hürmə qulağımın dibində. Bəlkə burdan. But if we use your sled, your wolves could follow the scent of the Norns and take us to them. Isn't that why we're out? Bunun başqa vurmağın nə mənası var ki? Yəni başqa hansı yol ola bilər onu vurmağın? Ha, всё belə. Bəs biraz əziyyət çəkmək lazım imiş. Sonra da kimləsə dalaşmalıyıq biraz qabaqda. Ba bu tərəfdə. Burada kamp var. Canavar yeyənlərin kampı. Onları öldürməliyik. Məsələn buradan göstərir amma Qardaş, sənin hekayən nədir? Bəs yurdunun qədəri ilə üzləşmişdin elə? Qəşəb pişiyinə saldı. The part where it said you traveled back in time itself to win a battle once lost. It's strange credulity, obviously. Hold. Let us search this area. Aha, dur çevrəyə. O, bu nədir? Ora niyə belə şeydi? LGBT tüstüsü vurur orada niyə? Haritə gücəlləndi. Ha. Tərk edilmiş bir kamp. Kiminsə gidərli çox olmuş. Nə qəşək damma şeylər, işıqlar. Nədir bu? Aç görüm o nədir o? Oxu da doğrusu. Ürək. Bu Alfheim'də də var idi bu işarə. Yemək hazırlamaq üçün malzəmə listəsi. Tarif mi? Kim bırakmış? Let's take a look at the ingredients. Şu malzəmələrə baxaq görək. Aha, diyarlar boyunca təzə şey resept. Bu Alfheim'də də var idi. Nağdı. İşlər. Yol. O haradaydı diyarlar boyunca? Hə baba. Elf mantarını bul, kuzey kabağını bul, saçaq eriyi bul, bodur kavunu bul. Uy da bu nədir la? Huzur öğünü. Huzur öğünü. Huzur öğünü. Tarifi malzemelerini bul. Uy da neçə dünyada neçə şey də tapmalıyam bu mən reseptləri. Kamp bu tərəfdə də. Mən ara getdim ki kamp. Va görürsüz ürək. O işarə şeydə də var idi. Bu nədir? Həfrər tanıdıq gəldi. Yar və Şomrin baladı. Nə idi götürdüyüm? Xəritə bu tərəfdən belə geri dönmək. Bu üzə şeydir. Nədir? Niyornların tərəfinə gedirə. Diyarlar boyunca bulunan malzəmə. Malzəmələrdən birini tapdım. Yaxşı. Bunlar aşağılardadır. Haradadırsa mənim rəqiblərim. Düz başa düşdüm. Nasıl aşağı necə düşüm? As I was saying, tales of time travel always strain credulity. I mean, a rumor about Thor knocking the world serpent back in history from Ragnarok is one thing. Neysə, gedək ora gedərik. Ayda, biz niyə piyada gedirik? Canavarlar var da. Çıx görüm canavarları, çıx. When I challenged them, they threatened to undo my existence. So I killed them and turned their power on Zeus. That's the most dangerous and irresponsible thing I've ever heard. These Norns have no such magic, nor does anyone in these realms that I've ever seen. Bura çıxa bilərik. Bura çıxa bilərik, hə. Şeydir, Kratos öz keçmişində danışır ki, Kratosun deyəsən ikinci bölümündə var idi ki, nəsə Kader bacılarıdır, nədir, yekə bir dənə varlıq idi, xalaşqaydı yekə, onu öldürürdün. Öldürəndə zamanda geri qayıdıb, təzdən onun gücündən istifadə edib Zeus'u basıb öldürürdük. Ooo, bir dənə elə belə gedək, ora zona açılsın, sonra çıxarıq, qaydarıq o tərəfə, arxa tərəfə. Haa, tökülüb. Birinci dalaş, sonra, ha, septim.
Aha. Bu belə. Belə, belə, belə. Bu da belə. Belə boş zərbələri arada keçirirəm. Düzdür, indi Dark Souls oynamırıq. Bütün zərbələrdən qaç falan deyiləm bir şey yoxdur, no. Düz şeyin içinə girdim, gördünüz? O da belə. Deyən kim gəldi yenə? Aha! Sən kimsən? Elf? Yox, elf deyil bunlar. Şey, enherlər. Tapdız mən amıqlar. Ayda, bu qırmızıdaydı, nəysə eb yox. Belə də öldürərik. Bu da belə. Qalxandan bir zərbə. Al, sizin öz gücünüzdən sizə qaytarım. Bu da belə. Arada Freya bizə deyil nağarmalı olduğumuzu. Aha. Bu 5 barmaqla dalaşır, ay, bax. 5 barmaq deyirlər, 4 barmaq deyirlər, nə deyirlər. 10 belə vur. Bu da belə, bu da belə. Yaratıq parçaları. Mənə elə gəlir ki, burada şey olmalıdır. Açılmıyor, görürsünüz. Burada şey olmalıdır, teleport olmalıdır. Olmamış olmaz. Donmuş buz. Bir dənə orada yeyib baxmaq lazımdır. Aa, aşağıda nəsə var. Gözə görüm. Buranı bildim. Burada aşağıda nəsə gördüm. Aha, canavarlar bizi aşağıda hürür gözləyir. Pişik yenə stolun üstünə çıxdı. Məsə get, kompüter stolu sənin üçün oyuncaq deyil. Hələ narazıdır nədənsə, şikayət eləyir. Buranı aça bilirik. Yadınızdadır burdan teleport eləyirdi əvvəl. Keçmiş zamanlar kimi hiss olunur, hə? Deyir, buranı testə istifadə eləyirdik səyahət eləmək üçün. Broka salam çak. Salam çakar, nəmlə, nəmlə. Zırh, gözdə. Nazarlıq. O, qaldıra bilirik, qəşəng. Hansı ara götürdüyü bilmirəm bunu, amma... Özəl əşyaları, gözdə. Bundan bir dənə götürək. 50.000 pulumuz var, hansı görümüzü aparmayacaq ki. Aparmaq olmur hansı. Bir dənə onda zırxa bu nazarlıqdan qoyaq. Parlaq göz emblemi, təpədən önən ölüm. Midgard dayanıqlığını bastıq ora. Bura görə bildik görən. Burada görə bildik. Nəcə? Elə biləm, o, ağac parçalanıb. Bura deyir, daha yaxşı günlər var idi. İlk sizi bura gətirəndə xatırlayırsınız? Hə, xatırlayırıq. Buradan mı girmişdik? Yo, giriş bu deyil. Sənin sayəsində Fein son arzusunu eləyə bildik. Sənin də sayəndə Mimir, qəşək. İlk gəlişimizi xatırlatdı bura. Bura, ah, işləmir. Mən əslində bunu işləmək ümidi ilə bura gəlmişdim, bu da işləmir. Dedim gələrəm orada elə bil sürətli keçirdin yer açılar da. Düşü aşağıday. Yer var düşməyə. Donmuş şimşəkdim o. Thorla kavqam orada bitmişdi. Oraya mı indiz? Tir heykəlinə bütün gölə saçılmasına şaşmamalıdır. Aha. Hoppa. Dava. Yox. Silahlarımızın çarpışmasından yaranan, yo, dava deyilmiş. Qırılmır bu, buna bax, donub çıxa bilmir şimşək. Oha. Buna. Buna. Getdi ya, getdik, yaxından baxmalıydıq. Azından yoxlamalıydıq qırmağı. Həm də ki, diyarların tozundan götürdük də. Bilmirəm, əslində o nəyə lazımdır, o vacib materialdır. Əzə, norundan düşüblər ya bunlarda. Norunlardan düşüblər ya, bəs deyindən hə. Biz sonuncu şeyi tapmalıyıq elə bunu. Bu yox, bu. Rekber işıq. Çürün sonuncu şeyi.
işarəsi mi deyim, yazısı mı deyim? Lan düşə bilirik. Qəşəng yayla bunu. Yaxşı ki düşünə bilər bax. Otur. Getdik. Bunu da işarəni vur. Qaldı oranı tapmaq. Qaldı da düzgün bucaqdan, düzgün tərəfdən keçmək. Ha, buralarda bir yerdə. Nəsə, deyir, neonları tapsam məqsədin nədir? Deyir, keçmişi dəyişmək deyil məqsədim. Məlumat əldə eləməkdir. Bu nədir? Bunun içində nədir ki bu? Isıldayan levha. Başqa? Söyle o. Jotunheimin özü. Oo, qəşə söhbətdir bu. Can, kuvvet, şans hamısından verir. Dolmanı azaldır. Görə ən az hasar verən hansıdır bizdə? Bu, buna dəyişək. Jotunheim güclüsüdür. Barışa niyetlenen savaşa hazırlan. Bu heykəlin son parçasıdır deyir. Çürün mızrağı, neysə, çürün mızrağına da bəhməz. Çürün özünə də bəhməz. Dedik ki, bir poxa yarayacaq, bir poxa yaramadı. Bunlar səviyyəsini qaldıra bilirik. Yox. Mən gəldiyim yer, deyir, hara geçsəm çürü sevgi ilə şey eləyirlər, yola salırlar. O da deyir ki, mən gəldiyim diyararda döyüş tanrılarını elə hörmət eləmirdilər. Hayvanı dürtlər, kol yağmacı kamplarını yox et, Sigrunun laneti, bu heç işlər, qayıb sayfalar, hayvanı dürtlər. Bir də bu. Gəlin də bunu gedək. Kamplar onsuz da yol üstü gələcək qarşımıza. Məsəl üçün bu. Sola götürməliyik buradan. Bura nədir belə? Oh, quzğun. Amıq gözdə. So, 18 oldu, 17. Bunda nəsə var başqa? Yox. Kruk. Gözdə, gözdə, fırlama, fırlama, fırlama. Min. Buradan belə. Ha, gördüm. Canavarın səsini eşitdiniz. Buna bax, qan. Demək ki, canavar qanıdır bu da, ha? Buna bax, hər yeri. Bir yol yağmacı kampı daha. Kratos, bir şeylə yapmalıyız. Gəlib anasını ağlatacaq onların hamısını. Buna bax. Canavar sümükləri. Yağmacı kalesi. Davay, getdik dalaşmağa. Buna bax, hər yer qandır. Bu belə. Bunu götür. Bu da belə. Oha, ha, ha, nə babat dəydi. Bu prosto sonuncu mənə pis dəydi. Bunlar öləndə intihar edir. Xoşuma gəlmir bax. Aha. Çıx görüm bura. Bu belə. Nəsə canları babat gedir bunlar heç. Oha, ortadan parçalandı. Bu belə. İntihar elə görmətər eləyirsən. Ayda. Əlim dəydi. Onu eləmirdim. Ha, yenə var. Bilsəydim söndürməzdim şeyi. Əsəbi. Aha, parçaladıq. Bunları da qoymuruq partlatsınlar özlərini. Hepsi buydu, vso. İkincisini də öldürdük. Məhv elədik daha doğrusu kampın. Burada başqa nə var? Götürülməli. Can. Aşağıda heç nə yoxdur. Burada da bir dənə sandıq var. Bu nədir? Kertik gümüş. Buna əsas materiallar çıxır. O, Asgard külçəsi. Şükür ə. Bir dənə də külçəmiz oldu. Amma silahı gücləndirmək... Amma hə də. Bu tərəf bu nədir? Döbüş. Visi Hagelkorn. Nə? Nə? Yenə döyüş? Gözə görün. Canavarlar qorxdular oradan.
Yani burada nəsə var? Burada döyüş var. Yazır doğuş, döyüş. Kimlə döyüşürük ki? Hansı döyüş? Oha, o nə səs? Oha. Bu trolüm o. Ala. Başlayan kimi. Trollərlə çoxdan dalaşmırdıq ha. Yadınızda? Hop. Böyle de böyle. Bunlar aslında asandı dövmeyi bunları. Bunlar asandı dövüşmeyi. Bunlar zayıfdır. Oha. Mimir aman buz gibi. Yaxşısan mı deyir. Deyən hə canımızı doldura biraz. Oo təsarifatından gördünüz nə tər dəydi. Sağ udara baxın, təsarifatından deyirəmişəm. Bu da belə. Qəşək. Bu öldürdüyümüz ikinci trolldu. Birini yolda öldürdük, qatarla. Az söndür. Bu bir, bu iki, bu üç, bu dört, bu beş. Bağlı deri, yaratıq kemiyi. Maraqlı bir şey verdi. Jotunheim onuru. Qəşəyə bir dənə əsli olsa üçün də qoşarıq. Jotunheim Midqarının dayanlığı. Bu onurdur ha. Dolmanı azaldır. Zato qalan hər şeyi artırır. Getdik. Burada bu xiyarı da öldürdük. Buranı da təmizlədik. Qaldı bir dənə kampı burada öldürməf eləmək. Bir dənə də kamp buradadır. Belə başa düşdüm. Getdik. Getdik. Gedək kampı da məhv eləyək. O tərəfdə başqa nəsə də var. Hələ Sigrunun lənəti var buralarda ardasa. Gözlə. İyiliklər Sigrunun lənəti. Sigrunun lənəti ardadır ki. Oh. Dünyanın o bir başında. Neyse getdik. Yəqin ki bu yan bölümləri eləməmiş getməyəcəyik Midqarda Njornları axtarmağa. No, Midqarddayıq da Njornları axtarmağa getməyəcəyik. Döyüş səhnəsini oxşuyur bura. Bu binayı heç görməmişdim burada deyir. Haqlısan, sahibdən çox qəribədir. Gəl yaxından baxaq. Yaxından baxaq da. Gedək bəlkə Sigrunun söhbəti buradadır elə. Qaqraz burada save nöqtəsi. Mistik keçid daşdıq. Əsas odur. Kimdən dalaşıram? Qəşək. Aha, oha, sən məndən sürətlisən, hə? Aha, sevmirəm də bu belə Djivoy rəqibləri. Gör bunu elədiyimdir, götürdü şey işlətdi, runik saldırı. Aha, qəşək, qəşək, qəşək. Ortada, havada cırdıq onu prosta. Aha, bunu, dur biraz. Girişi kapatan qalqan tür heykəlin əlindəki nə oxşuyur? Aha, hamısı deyir buzda gizlənibmiş indiyənə kimi bütün şeylər. Qalxan. Ha, bunu o bir tərəfdən açmaq lazımdır. Yəqin oradan girib oradan çıxmaq söhbətidir. Gözləyir deyən. Bunu çəkdik. Bu nədir bəs? Aha. Dondura bil. Aha, vəsə gördüm. Şeyi götürməliyəm əlimə, bax bunu. Bunu çəkirəm, sonra bu şeyi donduram, bax oranı. Nə babat dondurdu, nə babat dondurdu amıq. Dondurdun ha. Bəlkə belə eləyim. Ha, belə eləyək. Ən yaxşısı budur. Gözdə bunu eləyə bilirəm. Çatır. Çatdı. Çatdı. Aha, orada qırıldı. Niyə? Ha, müvəqqətidir ona görə. Qalxana dırmaşa bilərik dırmaşmağına. Deyən, Kratos. Loxluq eləmə də bu baltayla.
burada ikincisi var ya, buna bak. Aaa, söhbəti tutdum. Bunu birinci at. Birinci belə eləyirik. Sonra bunu çəkir elə. Ya necə? Çox qəribə bir şey var burada. Nəysə, gözlə bir dənə baxaq bura hələ. Aha, bu da içəridən açılmaq söhbətidir. Diyan, diyan, diyan burada. Bura çıxmaq olmur elə. Bunun üstünə çıxmaq bizə nə verir? Tutaq ki, tutaq ki. Tutaq ki, bunun üstünə çıxdıq. Bəs bunun içinə girmək söhbəti haradan çıxdı? Bu nə dala? Aha. Bunlar haradan çıxdı? Bir dənə də bu. Onu da vur da vur vur vur. Ay sapşı. Bu nə deyə? Bunlar haradan çıxdılar belə? Üçcə dənə belə pox pox kimi şeyin ortasında taşdan kemik. Bu nədirsə vacib şeydir deyimsə. Bunlar az idi çünki. Deyən orada bunu gördüm. Bunu da yandıraq. Burası da nədir? Çatmır. Aha. Aha. Aha, deyəsən çatdı. Qəşək. Bu da belə. Aha. Aha. Hoppan da bunların üstün. Nəysə, o bir tərəfə keçməliyik. Təzədən bir də qayıtmalıyıq bura. Belə başa düşdüm. Bu belə. Bunun üstünə dırmandıq. Bunun üstünə dırmandıq. Bunu bu tərəfə itələ. Bir də təzdən aşağı düşüb aşağıdakı tapmacanı da eləməliyə elə. Yenə yaxşı ki Freya gedir ya orada, yoxsa heç bilmirəm o tərəfə getmək olur ya yox. Yəni bilməzdim heç. Hop, bu da belə. Okey, bunu bildiyim. Canavarlar mənim mazq elədi konkret. Ha, bunu ağırır. Ha, qalxan vurub qırır ha. Ha, mən onu qabağa çəkməliyəm. Aaa, yerə salmalıyam onu. Başa düşdüm. Başa düşdüm. Qalxanın qabağını çəkib yerə salmalıyam onu. Qalxanı bu tərəfdən çəkə bilmərəm elə. Və yaxşı, qalxanı ora çəksəm. Qalxanı ora çəksəm. Hə, pisə başa düşdüm. Yox, burdan yox, gözlə, burdan adam kimi. Daha doğrusu Kratos kimi düş. Nədir o deyir? Az gözlə həll eləyəcəm bu dəqiqə hamısını. Bunu çək bu tərəfə. Təzdən o daşı oradan qaytaracaq bu tərəfə. Bir dən çıx bura yuxarı təzdən. Nəsə qəribə tapmacadın, o həll eləyəcək bu dəqiqə. Səbirli olun. Hələ aşağıdakı qapını da necəsə həll eləməliyik. Orada da belə başa düşdüm ki, ikisi də fırlanır. Müəyyən bir bucaqda ikisini də saxlamalıyam ki, açıq qalsın orada qapı. İkisi də paralel fırlanır yəni. Bunu salaq görək bizə nə verir bunu aşağı salmaq. Aha. Faydalı ola bilər. Faydalı olmağına olsun amma su... Aaa! Başa düşdüm. Başa düşdüm. Deməli fikir verin bu. Buna fikir verin. Şişə bax. Bir dənə vur bura. At bura.
Yox, yox, yox. Bu bir dənə də vuraq. Vuraq bunu. Gördünüz, biri saxlanıldı. İndi bizə ikincisi lazımdır. Sırf onun üçün. Bax, onu orada qoyduq ki, saxlasın onu. Qəşəy, afərin. Burası indir. Ha. Nahar mı indim? Hə, vəsə qırıldı öz onsuda. Vəsə, başa düşdüm. Bu pozada eləməlidir. Daha doğrusu bu polojeniyada. Bak, bir dənə bunu vur. Bu bir. Bir dənə də bu. Afərin. Bə sən nə bilmişdin be? Mən Kratosam, he? Oo, çox çobudsan. Qəsdən eləmədim, hə? Deyir, əminəm elə. Fovulgandr bileyi taşı. Bu da nəsə yaxşı şeydir. Burası nə indi bilmirəm. Mühür cəzası. Vani büzülən büyük... Diyan, mənə nə verdi o? Afreya aksesuar verdi. Bu daha yaxşıdır. Diyan. Bu belə. Divarlardan keçə bilməz. Divarlardan keçsin demirəm ki az. Buralar dəymir buralara. İndi başa düşdüm. Gəl az, gəl bura, gəl bura, gəl bura. Mən deyirim divarlardan keçməz, nə deyir bu? Aha. Bu nədir? Sigrun'un lati. Hazinənin binasının qapısını aç. Açdı qapısını. Bunu elədik. Bu ip bağışda Freya. İkinci hissəsi lazımdır açarım. Yaxşı. Bura qaydacaq elə. Bu da haradasa buralardadır. Vissiyon, bildim. Deməli, şeyin açarın ikinci hissəsi var. İkinci hissəsini tapırıq. Gəlir ora. Bu qədər bəsit. Budur mu? Kayıp hazini. Yaxşı. Burada belə, onda gedirəm quru buraq, Sigrun'un ikinci açarını götürək. Nəsə var, yoxdur, yox. Bu Sigrun bu tərəfdə, deyiləmi? Gözdə, vəsə. Çoxlu-çoxlu yerləri var, belə sarı parıldayan, hansı ki nə iləsə qırmaq lazımdır, ama nə ilə qırmalıyıq bilmirəm. Və düzmü gedirik Sigrun'un tərəfinə? Düz gedirik. Eh, vaxtlar var idi, burada gəmi ilə sürürdük üstündə, gəmi ilə gedirdik. Üzürdük, sürürdük, nə deyirlər, nə deyim, gəmini ağarırlar ondan. Oh, burada kimsə, yetim var burada, gözlə. Yetimin əlində son pullarını götürək edək. Aha, quzğunun səsini eşidirəm. Tüklər demiş, yemin edərim burada quzğun var. Sindirin səsini deyişdirə. Qəşək. Gör, ara dörtüblər quzğunu. Quzğun ağacında uğramağın vaxtı gəldi deyir. Bir dənə də sandıq var çünki. Bir dənə də sandıq aça bilirik. Bax, sindirin səsini deyişdirəm. Burada döyüş. Deyəm, yekə nəhənglə dalaşdığımız yer deyil bura. Aha, qəşək. Burada bu qalıb. Burada kimsə donub ölüb. Yuxarıda döyüş səsləri. Dəmir zat. Çıx görün buradan. Yuxarıdadılar mı? Hə, mağaza. Bölgəyə kəşfə lafım yox, amma nonları bulacağımızın yer aşağıdır. Az gözlədən norlar qaçmır. Bu karakol nədir belə? Metruk nə bilim nəyi. Qılıç. Bunun üçüncü səviyyə qaldıra bildik.
Qəşəng. Bunun dibinə qədər qaldırdıq. Bu bizim şey qalxan. Kaosun kunstlarını artıra bilmirik. Çünki kaos alevi çatmır. Zaten bunu artıra bildik. Taşdan kemiklə. Artıraq mı? Aha. Artırmağa dəyər mi bunu? Buna nə lazımdır? Buna da taşdan. Yılan kapağını yeteneğiyle yaptığın her sarışlı saldırı 100 yaşan sonra sağlık artışı sağlar. Yılan kapağını hansıdır? Neyse artıraq bunu. Yaxşı şey verirdi, bonuslar verirdi deyə artırdıq. Gözdə zırhdan. Bax, məsələn bunu artıra bilərik. Görürsünüz, Asgard külşəsi istəyir. Qüvvət burada 36'dan 44'e qaldırır. Burada qüvvət şans hamısı artır. Prinsip artıra bilərik. Bizdə indi budur. Bunun vidi dəyişmir. Bunun göründüyü kimi vidi dəyişmir. Elə belə də qalır. Saxlayaq mı? Rəhbər işıq göğüs plakası. Almağa, qaldırmağa dəyər mi? Qaldır geçsin. Aynı motordu deyir. Neysə qoy belə olsun, qızılı rəhbə olsun. Bu zordur bu. Neysə sonra danışarıq, qırıl buradan. Getdi. Diyaneye deyan, ayda mistik keçid aşağıda qaldı. Belə geçsək nə olur? Aha. Yaxşas. Bu Freya da bir dəfə səhv hərəkət eləyəsən sıraca üzünə çırpır onu. Digə edin belə, mən sizinlə dalaşmıram. Aha, poxa düşdüm. Bu belə. Bu belə. Nəsə Sigrun'dan danışırlar deyəsən bunlar. O mənə maraqlı deyil. Sigrun'u onsuz da çoxdan gəbərtmişəm. Aha. Bunlar mənə imkan verməyəcək, mən şeyi götürürüm, xəzinəmi. Deyəsən, bunu partlatmalıyam birinci. Birinci oradan doğulur. Kameranı aşağı çəkmədə Kratos amıq. Elə eləyək. Aha, çatmadı. Buradan bura niyə çatmır o? Belə eləyək, yaxşı. Şov da belə. Mən də deyirəm, bunlar oradan çıxır, pırt eləyir, reski çıxır. Düzəlt eləyim, bunu bildik. Gözdə. Buradan gəlmək, hə, buradan idi, onsuz da yol yox idi. Biz çöldəki sandığı açdıq. Xəzinənin yanındakı. Ya, açmadıq. Deyəsən orada sandıq vardı açmalı olduğumuz. Neyse, oranısı da qaydacıq açarı götürüb. Sandığı açmamışıqsa onu da açarıq. Problem deyil de. Gözdə bir dənə də nəhəng görürəm burada. Bizim sonradan öldürəcəyimiz. Az hara geçsəm. Bak bunu görsünüz. Bu. Bunu da yap burada döyə bilərik. Bunu da saxranit eləmək lazımdır. Beyində aradasa ki. Burada bu amıq var. Bunu öldürmək lazımdır. Bunlardan yaxşı material çıxırdı o vaxt. İndi bilmirəm. Belə yuxarı çıxmaq var. Aha, aşağıda yer var. Mən niyə aşağı düşmədim ora gedəndə? Hə, çünki bilmədim aşağı düşmək olur. Gəlin belə eləyək, bunu açaq. Oha. Buradan keçmək olmur. Çıx belə. Oh, bir dənə də quzğun. Nəsə bugün bayramdır ki quzğunlardan. Midgarda girmişik, dibinə qədər əriyir quzğun.
Heh, bıraksam kalır. Buradan aşağı düşmek. Ben oraya ne ters düşüyorum? Gördüm. Aha. Bu. Bu. Ha, kalk məziyyət çəkmə. Yatırdın da sakitcə buzun içində. Oha. Oha. Tərbiyəsiz. Tərbiyəsiz yapma, yapma lan türklər demiş. Hop, hop. Bir get. O da belə. Başqa artıran var. Bu var imiş. Ala. Yan biraz. Burada belə. Bunlar hə, bunlar ölübdü amma buz şeydi. Buz deyən ruhları getməyibdi mi, nə idi mi? Bunlar bu dünyada qalıb. Kutlu balta. Mən deyirəm kutlu balta nədir? Kutlu balta şeydi. R1-i bir də üç bucağa basanda biraz daha gücləndirilmiş. Biraz yox, xeyli gücləndirilmiş zərbələr endirirəm. Odur. Oh, qəşəng. Aha. Getdi. Bunu da götür, bu nədir? Çalğı instrumenti. Sənin məmləkətindən elə deyil. Çalıntı hazinələr. Türün məzənində deyir. A, Türün şeylərində, şkaf, skladında da var idi belə şeylər. Çalğı alətləri falan. Belə getməyin mənası var qayıtmağın. Dostu gedirəm. Aha, burada belə. Belə getməyin mənası. Burada nəsə var ya. Aha, elə bildim yıxılacam ya bu deyilə. Aha, qəşək. Ha, bu... Ha, oxlar qardaşım, oxlar da gördüm oxlar söhbətini. Gəl. Oh, nə qəş elədi. Ha, ara getdin amıq. Ha, ya. O tərəfdə də nəsə var elə bir. Aha, bu, aha. Oh, aa, niyə qalxırsan, ay, niyə qalxırsan? Dondum amıq deyir. Al, biraz içsin. Əslən biz donmuşduq, amma içməyini onu içdik. Belə. Bizə deməli əsas təcrübə puanı bizə gəlir. Arada yetim payı kimi Freya da gəlir. Mən o tərəf maraqlıdır. O tərəfdə nəsə var elə bil. Nəsə... Ah, sandıq. Fikir verir o aşağıda. Va, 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 sandıq. Ora nətər getmək olar? Ora deyəsən biz buradan düşəndə getmək olurdu, hə? Biz gəldik buradan ancaq bir dənə şeyi götürdük, getdik amma rush gəlmədik. Məsəl üçün, bax, bura. Hə, ora gəlmək üçün gəlir, zibili aşağı salaq, indi yadıma düşdü. Gəldik, oranı açdıq. Yo, qayıt, qayıt, Kratos, ay sənin. Ay sənin keçəlinə bəhməz, gəl. Deyəm, buradan qaydırıq belə. Uuu, nə qədər şey götürməmişik. O başda da var elə. Bırax da, bırax, ay sağ ol. Diril amıq, diril. Aha. Oha. Oha, qulağım battı. Oo. Aa, yox. Ciddi sən belə yerdə ölməkmi olar? Məzələndiyim yerdə belə öldüm, bax. Get. Köpək qızı. Daşı da işlətdim ki, bir də geri qayıtmayım. Kim bilir hardan başlayacağım bir də. Deməli, buradan belə. Aha, mən qarşı tərəfə nə tək keçim indi? Bir də o bir tərəfdən quru qurub qayıtmalıyam, eləmi? Nəsə, qoy orada dursun, baxarıq.
Mən nəyə görə dedim, niyə bura qayıtdım? Burada bax bura var, bax görürsüz. Ay içinə bəhməz. Yenə loxladı oyun məni. Yenə loxladı oyun məni. Mən təzdən bir də qaldırmalıyam bunu. Daha doğrusu bunu. Bu oradakı, oradakı şey oxumuşduq biz. Daşı. Biz o daşı oxuduq. Sonra getdiyimi xatırlamıram. Yox, oxumamışıq. Uyuyan bir canavar da. Alvis taş ayaq. Nə? Nə, nə ayaq? Daş ayaq. 78 cücə öldürüb bu. Canir zadları bu evləş. Nəysə, burada deməli o şeyləri öldürməyin. Daha doğrusu bunları cücələr döndərib daşa. Çünki basıb cücələri yiyirdilər. Bildiyimiz cücələr yox da balaca adamları cücələr. Cücə. Buradan belə. Aşağıda partlayatmaq üçün nəsə var. Sən demə buradan yuxarı gedib sonra orada sonda nəyisə aşağı salmalıydıq. Ki bura açılsın. O tərəfdən qayıdıb. Bu belə. Bu belə. Yaz da bu belə. At bunu. Qəşəy ilişib qalıb. Burada da ilişib qalıb. Aşağı salmağın mənası şey var onun yolu. O tərəfə getməliyik. Gözdə onu bildim. Düş aşağı. Kratos bir şey gördüm. Az nə gördün? Birinci bunu aşağı salmalıyıq. Deyəsiz bunu aşağı salmaqda məqsəd nədir? Bunu belə fırlamaq üçün. Sonra təzdən yuxarı qaldırmaq üçün. Düzdür. Vəsio bu qədər sadə. Sadəcə olaraq burada nəsə var gözə? Kirtik gümüş. Başqa heç nə. Çıx buradan yuxarı. Buradan da gözlə bunun içində nəsə var. Yoxsa elə buradan gəldik biz. Elə buradan gəldik biz. Eyni yerdir. Ya yox. Hə də buradan gəldi. Elə eyni yerdir də. Nə tər çaşdırır məni buralar. A yenə çıxartmalıyım yuxarı bunu. Yenə tələsdim. Yenə lazımsız yerə tələsdim. Belə. Afərin. Mənə deyirəm Freya niyə dillənmədi ki bacardın halaldı zat. Çünki axıra qədər eləməmişəm ona görə. Buradan belə. Oha. Ola bilər bu runlar bu yer haqqında bizə daha çox tarix verəcək. Ola bilməz. Olur. Ah be Mimir. Helginin ölümü. Helgi kimdir? Sigrun'un ilk sevgisi. Bilirsiniz də, Sigrun Mimir'in sevgilisi olub. Amma ondan əvvəl başqa birinin. Sigrun yaxşı qız deyil. Deyən, nə götürdüm? Ivaldinin örsü, ağır runik saldırı. O, bu var idi bizdə o vaxt yadımızdan, o bu daha yaxşıdır. Helheim'in sisləri. Burası bu daha sürü şeydir. Bu bir. Bir dəfə vurur. Bu sərsəmlətmə vermir. Amma bunu eləsəm atca verir. Bunu keçsəm. Gəlin bunu götürək. Elə bunu da istifadə eləyək. İvaldinin nə bilim nəyə gəl. Getdik. Bu nədir? İkinci açar. Qəşək. Açdıq mı? Pso, açarı tapdıq deyə xəzinə olan yerə gedə bilərik. Sigrunun xəzinəsinin yerini gedirik axtarıq da. Bayaq ki, kilitli yer. Gedək açaq da, gedək açaq. Bölüm çox uzun oldu, no gedək açaq. Bunu da götür. Uy da, bunun yüklənməyi var, YouTube-a.
Siz bilirsiniz bir dene video, oy bu nedir buradan mı? Siz bir bilirsiniz bir dene videonu düzeltmek, paylaşmak ne kadar vaxt alır? Onu çekmek özü 2 saat vaxt alır, 2 saatlik videodursa. Onu montaj eləmək, səslə zaten biraz oynamaq lazımdır da. Səslə, arxa fondakı səsləri yığışdırmaq üçün, ya biraz artırmaq üçün səsin keyfiyyətini. Oy amıq. Ay necə nifrət edirəm sənə. Ona görə tez bazar öldürüm. Aha, hələ buna, hələ buna. Birinci sən. Ha, nə danışırdım? Bir dənə videonu... Oha, oha, oha! Hələ bunlara bax. Ha, bunlar bir-birini öldürürlər ki. Ayda! Ayda, necə mənasız ölüm öydü. Danışanda heç vaxt dalaşa bilmirəm, heç vaxt. İçinə bəhməz olur döyüşüm bu şəkildə. Deməli, ayda yenə şeylə dalaşacağım, elə mağarıq qoca ilə. Bundan. Buradan at Freya! Ay sənin ananı Freya. Bu da belə. Döş ona, aha, hara getdi o? Aha. Aha, hələ buna, hələ buna. De ala, mən də qışqıra bilirəm, ala. Nəsə, biraz bununla dalaşaq. Bunlar nəsə tez ölür, ha, zərbələrə. Bu da belə. Yox, ölmədi. Bu da belə. Belə. Bu da belə. Su. Aha. Təbii ki, su deyil. Aha. Bunlar tək tək öldürməliyim də. Bir yerdə öldürməyin mənası şey yox, yolu yox da. Ha, buradan gəlmiş diyonsu da. Hə, gəldiyimiz yerdən qayıdırıq. Getdik belə. Gedirik görək Sigrunun xəzinəsi nədir. Kral Helgi kavuşmadılar diye Sigrun ailəsinə nə olmuş? Sigrun and her brother had issues over that. Oh, and all the time Sigrun and I spent with each other. She never mentioned anything about this. A souvenir from foreign lands. Aha. Teman tutduz. Deyir ki, kralı sevirmiş Sigrun. Sigrun'un qardaşı da kralı öldürür, dəli kralı. Niyə dəli olur bilmirəm, onu tam tutmadım. Ona görə də Sigrun'un qardaşına xoşu gəlmirmiş. Sevgilisini öldürüb deyə. No, kralın da nəsə poxu var idi, prosto tam onu tutmadım. Gedək canavarların belinə minək, gedək orada xəzinəyə. Xəzinə olan yer. Ba bura. Gedək xəzinədə görə bizə nə verirlər. Ümid edirəm ki, dava ol. Amma dava olsa da olar, problem deyil. Bir bölümdə prosto çox dava oldu və çox ölüm oldu. Tak bu belə, hardan girmişdik biz? Bəli, bunu ayaqla. Orada nə? Aha, oradan gəlmişdik. Bura gəldi ya. Burada bir... We can enter the vault now. İndi yerə bilərik deyir. Deyən, xəzinə buradaydı. Sandıq. Hə, bu sandıq gördünüz. Bunu açdıq. Daha doğrusu şeylərini yandırdıq, amma açmadıq. Alma. Qəşək. Yudun alması. Getdik. İçində elə bir spiralı var almanın. Toka taxsan yanacaq elə bilə. Aç görə kimdən dalaşırıq içəridə. Belə... Belə qıfılların axırı yaxşı olmur. Oo, hiss eləyirəm kimlənsə dava olacaq. Taxtında ölmüş. Kratos. Oha. Ayda, yadıma düşdü bu. Oy, oy, oy. Bu amıq var ha.
Onun da nətər dalaşırdıq yadımdan çıxır. Aha, bundan nətər dalaşırdıq. Aha, qılıncı yekədir bunu. Va! Aha, aha, yox, səhv elədim. Mən səhvim. Çox axmaqcasına səhv idi. Hələ buna, hələ buna. Aha, dirədilər mənə. Məni divara. Oha, oha, oha! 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 Ayda, yadıma düşdü bu pox. Aha, mən niyə öldüm? Çünki loxluq elədim, bəli. Çünki tələsdim. Tələsən nə qarar uşaqlar, tələsən həmişə təndirə düşər. Bu adam imiş ki, hala heç ölü deyildi. Hala bu sağ imiş, bu sağ salamat adam imiş. Aha. Bu da belə. Bu mazgı elə deyim mənim bunlar. Olamaz. Prens Dağrın istirahatgahı. Nasıl hala buradadır ki? Prens Dağr, Sigurun kardeşin naşı mı bu? Nətər yəni bu hala gəlib? Buna bax bu. Freya, nədən suspus oldun? Hara getdi Freya? Deyan. Bu kralın meydidir yoxsa qardaşının meydi Sigrunun? Nəsə alt yazılardan oxuyub deyərsiz mənə rəylərdə. Keçdim çünki sənə. Oxumaq istədiyindən əminsən? Hayır qardaşım, sən oxu. İntizar. Güzələ güzələ Prinses Sigrunun yabancı kral Hegin aşkı gibi tutkulu mənfur bir aşk görülməmişdi. Nə kəndinə gelib ailəsinin akibətini öyrənincə yanlışdan dönsə də nə faydı? Lanet. Gözdə, Kral Helgi Sigrunu istedi, fakat Sigrunun babası Kral Högni razı gəlmədi. Hal böylə olunca Helgi ordusu ilə Higrunun diyarına çöküverdi. İzdivaca qarşı gələn kim varsa qılınçdan doğradılar. Şimdi nə kral, nə kraliçə, nə də çocuklarını kurtuldu. Çocukları. Sigrunun yığıt kardeşi Prince Dagr dışında hər kəsi yox oldu. Yığıt Dagr mızrağına çəkdi. Yiğit dağır, mızrağını çəkdi, bir hamləsiylə deli Helginin bağırını dəldi. Sevdiyin kanlı öz kardeşinin əllərini görüncə hiddət Sigrunun gözünü kör etdi, olanca nefretiyle dağırı lənətlədi. Kəndinə gəlib ailəsinin akibətini öyrənincə yanlışdan dönsə də nə fayda, lanət kardeşini çoxdan təsir eləmişdi. Taliyə boğulmuş yürək bir də pişmanlıq oxları ilə delinincə Sigrun, Türk tüm tarix varlığını tərk etdi, taxtınız adı günahlarından arınmaq uğrunda bədənini, aklını, ruhunu ulu valkürlərə emanet etdi. Sigrun için sevmək, tükənmək deməkdir. Sigrun için sevmək, tükənmək deməkdir. O da aldı kalbini, ən zor zindanları zincirlədi. Belə çıxır ki, Mimirlan sevgili mırtı olub bu. Yəni. Söhbət bilsiz nədir? Bunu istəyən Helgi var idi. Kral Helgi Sigrunu bir-birini sevirlərmiş. Çox böyük aşk imiş. Babası verməyib Sigrunu. Babası verməyəndə Helgi oturub şeydir, ordusunu yığıb basıb bunlara hücum eləyib. Kralı öldürüb, arvadını öldürüb, uşaqlarını, vəbşim, hamını öldürdü. Bir dənə Sigrundan qardaşı qaldı. Qardaşı da götürdü, bastı, öldürdü şeyi. Helgin. Helgin baş xarab imiş. O da heç nə. Götürüb qardaşını lənətlədi Sigrun. Lənətləmiş deyir, görsən. Necə yəni? Həqiqi? O kralın ailəsini qatil etdiyini bilmirmiş. Öyrəniniz də işdən geçmiş. Qardaşını çoxdan lənətləmiş. Bu yüzden valkürlərə katılmış. Bağışlanmaq için. Vsyo, bu da Sigrunun laneti. Sigrunun ailəsində olanları biliyordun, değil mi Freya? Anlatmaq bana düşməz, deyir. Oha, bu da Sigrun. Döyüşmüşdü bundan. Tuhaftır, bunları öyrənmək ona olan sevgimi katladı. Kusurlarıma, pişmanlıqlarıma rağmen beni seçdi. Oha! Duyduğuma sevindim. Bu nədir? Kayıp sayfalar, qəşəng. Şo, elə bir dənə sayfadan ötür gəlmiş deyib. Sayfanın içində pox.
Səhifəndə orada nəsə qəşəng şeylər var gözdən. Bu heç bunu açaq. Az hara qaçsın soyuğa çölə gözdən. Biz hə yox biz buradan gəldik onsuz da. Gəldik buranı açdıq, oran çıxdım orada heç nə yox idi, oranı qırdıq. Vəsio elə bu. Belə bu bir dənə sir öyrənmək üçün ki, amma sir maraqlı sir idi. Söhbət niyə yalan deyim? Nəysə onda bu bölümü burada bitirək artıq. Sigurunun sirrini də öyrəndik. Belə yan bölümlər olan, daha doğrusu yan görevlər keçdiyimiz bölümdür. Yayın videonun adında da yazacağım ki bu yan görev. Amma yan görev yazsam belə süjet xəttinə aid şeylər var bəziləri. Ona görə belə çox maraqlı, çox dolu bölüm keçirdik. Mən sizlə burada sağollaşıram. Növbəti bölümdə artıq nə qayırırıq? Gedirik bu canavar yiyənlərin 2 dənə kampı var. Bunları məhv eləyirik. Giriş buradandır buna. Sonra da gedirik Midgard'da Njornları tapmağa. Midgard'da onsuz da. Ki oğlumuzu nəyin nəsə xilas eləyik. Oğul gözləsə də olar. Ebi yox, Odin yandardır. Mən sizinlə sağollaşdım. Növbəti videolarda görüşənə dək.